dünyam vardı. Meryem sevdiğim vardı. Mehdi'nin iftalı Dinyazoğlu. 15 May 1996 yılında Ucar rayonunun Berkşah kəndində anadan olmuşdur. 2002 yıl Berkşah kənd ağamızı Mustafa Ayvazına bir sayı tam orta məktəbin 1-ci sinifinə qəbul olmuş. 2011 yıl həmin məktəbin 9-cu sinifini bitirən Mehdinin iftalı 2014 yıl iyul ayı üçündə Ucar rayon hərbi komissarlığından hərbi xidmətə yol açdı. Hərbi xidmətini Bakı şəhərində yerləşən Sülhməramlı qüvvələrində uğurla yerinə yetirən Mehdinin iftalı 2016 yıl yanvar ayının 2-sində hərbi xidmətini başa vurdu. Hərbi xidmətini başa vurduqdan sonra Bazarstor marketlər şəbəkəsində çalışmağa başlayır. Mehdinin iftalı öz vətənpərvərliyi və torpaqsevərliyi ilə daha çox fərqlənir. Elə bu səbəbdən 2020-ci il 21 sentyabrında hərbi təlimlərə qoşulur. Mübarək olsun. 2020-ci il 27 sentyabrında vətən müharibəsi uğrunda gələn ölkələrdə hünərlə qoşan Mehdinin iftalı 12 gün şərəfli döyüş edilir. Lakin 14 oktyabr 2020-ci ildə o ən uca zirveyə, ən yüksək zirveyə şəhid edilir. O ölümündən sonra vətən uğrunda medalı, şücaətə görə medalı, qoşanın anlısına görə medalı ilə oktyabr 2020-ci ildə doğulub böyüdüyü yerdə dəfn olunur. Dəniz kimi çağlayır, torpağı qucaqlayır. Ana sənsiz ağlayır, mənim şəhid qardaşım. Yerə göyə qəm düşüb, gözlərimə nəm düşüb, saçlarıma dən düşüb, mənim şəhid qardaşım. Boynu bükük qaldı yarın, nakam qaldı arzularım, sənsiz qaldı doğmalarım, mənim şəhid qardaşım. Dağ çəkərək sinəmə, büründün sən kəfənə, qurban getdin vətənə, mənim şəhid qardaşım. Yazıldı tarihi adın, qalmadı yerdə qanın, alındı Qarabağın, mənim şəhid qardaşım. Asta basın qədəmləri o yerlərə, o torpağa. Orada şəhid nəfəsi var. Qan qarışmış o palçıqda sönmüş şəhid həvəsi var. Qurban olum yavaş gəzin. O dağlarda, o daşlarda qara şallı bir ananın dağlar boyda yarası var. Qurban olum, ana torpaq. Bərk qucaqla sən balamı. Güllə dəymiş şəhidimin evdə yolun gözləyən var. Bütöv olmuş vətənimin yarsız qalmış gəlini var. Asta deyin, asta gülün, yavaş çalın siqnalları. Bir ananın, bir atanın bala deyən naləsi var. Azad oldu Şuşa, Laçın, şəhid oldu igidlərin. Arxasıca xəyal quran bir balaca qönçəsi var. Sözüm çoxdur qurban olun. Gözləyirik daim yolun, canın ona qurban deyən, anası var, qardaşı var. Asta basın qədəmləri, o yerlərə, o torpağa, orada şəhid nəfəsi var, orada şəhid nəfəsi var. Başını dik saxla, belini şah tut, şəhid atasısan, adım müqəddəs, doğrudur, çəkdiyin dərd elə dərddir. Dağ üstə yükləsən, dağ çəkə bilmək. İtirmə əzmini, qətiyyətini, çalış ki ürəyin səbirlə dolsun. Kim ki verən zaman baş sağlığını, dedim baş nədir ki, vətən sağ olsun. Şəhidlik zirvəsi həmin zirvəyə, ey şəhid anası, oğlum ucaldı. O elə zirvə ki, fədailər üçün, şirin bir arzudur, şirin həyaldır.
O zirve zirveler içinde başdır. Onu fəth eləmək çətindən çətin. Oğlum fəth elədi, daha rahat ol. Bil, hədər getmədi sənin zəhmətin. Sən oğul böyütdün. Elə oğul ki, vətən üçün ömrünü bitirən oğul. Bu torpaq yolunda öz ölümü ilə adına ucalıq gətirən oğul. Qan sızan yarandan öpürəm şəhid, öpürəm boş qalan çəkmələrindən, öpürəm savaşda tabloya dönən o məğrur duruşlu əsərlərindən, öpürəm savaşda tabloya dönən o məğrur duruşlu əsərlərindən.